Milli filmlərin tamaşaçı sayının artırılması Azərbaycan Kinematoqrafçılar İttifaqının qarşıya qoyduğu əsas məqsədlərdən biridir. Bu, cəmiyyətin formalaşdırılması, zövqlərin və dünya görüşlərinin yeniləməsi üçün də vacib addımdır. Bunun üçün paytaxtla yanaşı bölgələrdə də yeni və klassik Azərbaycan filmlərinin nümayişləri həyata keçirilir. Kinematoqrafçılar İttifaqından bildirilib ki, son aylarda Cənubda kino günləri, Şirvan kino günləri təşkil olunub. Bu ilin oktyabr-noyabr aylarında Muğan və Şimal bölgələrindəki tamaşaçılara müasir Azərbaycan filmləri təqdim olunacaq. Layihə çərçivəsində müstəqil kinematoqrafçıların ərsəyə gətirdiyi ekran işləri ilə yanaşı dövlət sifarişi ilə çəkilmiş filmlər də nümayiş etdiriləcək. Gəncləri milli mənəvi ruhda tərbiyə edən filmləri seçirik. Bir qayda olaraq vətənpərvərlik ruhunda olan filmləri seçirik. Burada gənc rejissorlardan Qulu Əsgərovun, İlqar Nəcəfin filmləri var, sonra Namiq Ağayın old filmi var, Qarabağ qalasının hekayəsindən bəhs edən mən buradayım ilahi. Və yaxud da ki, bir neçə qısa metrajlı filmlərimizi göstərib, çalışacaq ki, film heyətləri də iştirak eləsin. Tamaşaçı sayı çoxaldıqca kinomuzun keyfiyyəti, kəmiyyəti, dinamikası artacaq.